Salam uşaqlar. Bu dəfə birinci hissə test toplusundan 4 suala və OTK-nın sınavında düşən bir suala baxacaq. İlk sualımızda deyir ki, isbat edək ki, üçbucağın daxilində götürülmüş ixtiyari nöqtədən, şəkildə daxildə götürülmüş nöqtə ixtiyari bir nöqtədir. Üçbucağın təpə nöqtələrinə qədər məsafələrin cəmi üçbucağın perimetrinin yarım perimetrindən böyükdür. Və yarım perimetrindən böyükdür isbat edəndən sonra əlavə də həmin cəmin perimetrindən kiçik olduğunu isbat edərik. Demək, ilk olaraq üçbucaq bərabərsizliyi bilirik. Üçbucaq bərabərsizliyinə əsasən deyirik ki, bu ştrixlənmiş üçbucaqda x üstəgəl y a-dan böyük olmalıdır. Yəni üçbucağın iki tərəfinin cəmi digər tərəfindən böyük olmalıdır ya da hər bir tərəf digər iki tərəfin cəmindən kiçik olmalıdır. Onda ikinci rənglədiyimiz üçbucağa əsasən də y topla z-in b-dən böyük olduğunu bilirik. Bu üçbucağa əsasən isə x topla z-in c-dən böyük olduğunu bilirik. Bu üç dənə bərabərsizliyi alt-alta toplasaq, 2x toplansın, 2y toplansın, 2z böyük olur a üstəgəl b üstəgəl c. Buradan da x toplansın, y toplansın, z böyük olur a üstəgəl b üstəgəl c böl 2. Hər tərəfi 2-yə bölsək bunu alırıq. Və məsələ isbat olunmuş olur. İndi məsələnin ikinci hissəsi əlavə yazdığımız şərtə baxaq. Həmin x plus y plus z cəminin yarım perimetrdən böyük, amma perimetrdənsə kiçik olduğunu göstərməliyik. Bunu da belə göstərə bilərik. Üçbucağa baxırıq diqqətlə. Deməli, bu üçbucaqda x və z-ə baxaq. X və z. C tərəfinə söykənmiş iki dənə digər tərəfdir. Bir də A və B məsafəsinə baxaq. Aydın məsələdir ki, məsələn, bu nöqtədən bu nöqtəyə doğru hərəkət edirəmsə, bir var bu şəkildə getmək, bir də var ki, bu şəkildə getmək. Təbii ki, bu yaxında, daha yaxından getdiyimiz yol, daha uzaqda getdiyimiz yoldan daha qısadır. Yəni, bu dediyimi bu şəkil üzərində göstərsəm, x üstəgəl z-in a üstəgəl b-dən balaca olmağını nəzərdə tuturam. X üstəgəl z a üstəgəl b-dən daha balacadır. Ya da bunu göyləri silək. Ya da bunu digər tərəflər üzərində də göstərək. Məsələn, x-lə z-ə baxdıq. Məsəl üçün, y-lə x-ə baxsaq, bir də b ilə c-yə baxsaq, təbii ki, y üstəgəlinsin, yəni x üstəgəlsin y, b üstəgəl c-dən daha kiçik olmalıdır. Sonra isə y-lə z-ə baxaq. Y-lə z-in cəmi, yoxsa a üstəgəl c-nin cəmi, təbii ki, y üstəgəl z-in cəmi kiçik olacaq a üstəgəl c-nin cəmindən. Və bu 3 dənə bərabərsizliyi alt-alt toplayanda 2x toplansın, 2y toplansın, 2z kiçik olur. 2a toplansın, 2b toplansın, 2c-dən və bərabərsizliyin hər tərəfini 2-yə böləndə x üstəgəl y üstəgəlsin z kiçik olur. A üstəgəlsin, b üstəgəlsin, c-dən. Yəni, şərtdə verilən məsələni də isbat etmiş olduq. Üçbucağın yarım perimetrindən böyük olmağını da isbat etmiş olduq. İkinci əlavə şərtdə isə perimetrdən isə kiçik olduğunu isbat etmiş olduq. Yəni ki, o zaman bu iki qaydanı ümumiləşdirsək, belə bir nəticəyə gəlirik ki, üçbucağın daxilində götürülmüş hər hansı bir nöqtədən təpələrə qədər olan məsafələrin cəmi yarım perimetrdən böyükdür, perimetrdən isə kiçikdir. Keçək digər məsələmizə. İkinci məsələmizdə deyir ki, ABC bərabər yanlı üçbucağın AC oturacağı üzərində ki, qeyd elədik, AB ilə BC şərtə görə bərabərdir. M nöqtəsi qeyd olunub, AC oturacağı üstündə hər hansı bir M nöqtəsi qeyd olunub. Həmin M nöqtəsindən yan tərəflərə paralel MY və MF düz xətləri çəkilmişdir. Bir dənə MY düz xətti çəkək, bu M-dən MY və MF düz xətlər çəkilsin. Demək, MY düz xətti AB tərəfinə paralel olsun şərtə görə. MB düz xətti də MF düz xətti daha doğrusu. MF düz xətti də paralel olsun bu BC tərəfinə. Qeyd edək. Və bizdən isbat etməyimiz tələb olunur nə?
Deyir ki, ortada alınmış, ştrixlənmiş bu paralleloqramın perimetrinin üçbucağın yan tərəflərinin cəmi ilə bərabər olduğunu isbat edir. Yan tərəflərin uzunluqları da məsələn olsun A. İndi böyük fiqur bərabər yanlı üçbucaq. Bərabər yanlı üçbucaqdırsa, oturacağı bitişik bucaqlar bir-birinə bərabər olmalıdır. Sonra paralelliyə baxırıq. Əgər AB ilə MY bir-birinə paralelsə, uyğun bucaq bu bucaq da alfa olmuş olur. Ya da BS ilə FM bir-birinə paralelsə, uyğun bucaq AMF də alfa olmuş olur. O zaman bu ştrixlədiyimiz balaca üçbucaqlar da bərabər yanlı üçbucaqlar olur. Məsəl üçün, bu üçbucaq bərabər yanlı üçbucaqdırsa, yan tərəfi x ilə x olsun. Hər iki yan tərəf x ilə x olsun. Bu üçbucaq da bərabər yanlıdırsa, yan tərəf y ilə y olsun. Burada qarşılıqlı tərəflərin paralel olduğunu görərək, bunun paraleloqram olduğunu deyirik. MFBY üçbucağının paraleloqramı, üçbucağını deyirəm, dördbucaqlısının paraleloqramı olduğunu görürük. O zaman y qarşı tərəfdə y olur. Bu x qarşı tərəfdə x olur. Çünki paraleloqramın qarşı tərəfləri bir-birinə bərabərdir. İndi keçək bunun perimetrini tapmağa. Həmin bu fiqurun MYBF fiqurunun perimetri bərabərdir 2 dənə x toplansın 2 dənə y. Paraleloqramın perimetri qaydası. Sonra 2-ni ortaq vuruq çıxardan mötərizə x plus y qalır. Və şəkildən də görürük ki, x ilə y-in cəmi A olmalıdır. Ona görə yazırıq 2A. Və bizə deyirdi ki, üçbucağın yan tərəflərinin cəminə bərabər olduğunu isbat edək. Bəli, perimetr 2A-ya bərabər oldu. Yəni, üçbucağın yan tərəfinin 2 qatı ya da yan tərəflərinin cəmi. Və bununla da məsələ isbat olunmuş oldu. Keçək digər məsələyə. Digər məsələdə şəkildə CA toxunanını çəkib və CA toxunanı ilə AB vətərinin bərabər olduğunu deyib və bizdən DC-nin radiusa bərabər olduğunu isbat etməyimiz soruşulur. Deməli, nə edirik? Bir dənə AO radiusu çəkirik. Və bu isə radius BO radiusdur, AO da radiusdur. Biz bir radiusdan toxunan 90 dərəcə əmələ gətirir. Onda bu bucaq olsun 90 dərəcə. Ümumi şəkil bərabər yanlı üçbucaq olduğundan sol aşağıdakı bucaq alfadsa ACO da alfa olmalıdır. Və çevrədə bilirik ki, daxildəki bucaq nədirsə, mərkəzdəki bucaq onun 2 qatıdır. Onda mərkəzi bucaq 2 alfa olur. Yəni, bura alfadsa, mərkəzi bucaq 2 alfa olur. Və ən sonda düzbucaqlı üçbucağa baxırıq. Burada bir düzbucaqlı üçbucaq var. Və o düzbucaqlı üçbucağın iti bucaqlarının cəmi 90 dərəcə olmalıdır. Buradan da alfa olur 30 dərəcə. Alfa 30 dərəcədirsə, düzbucaqlı üçbucaqda bilirik ki, 30 dərəcədə bucaq qarşısındakı katet nə olsa, hipotenuz da onun 2 qatı olur. Yəni, hipotenuz 2R olur. O zaman OD də R olacaq. Yəni, OD də aydın məsələ ki, çevrənin içində bir radiusdur. OC hipotenuz da 2R'dir. O zaman DC bərabərdir 2R'dən R'in çıxılması. 2R'dən də R'i çıxsaq, qalacaq R. Yəni, DC uzunluğu R-ə bərabər olmuş olacaq və məsələ isbat olunmuş olur. Növbəti sualda belə bir bərabər tərəfli üçbucaq verib. Yəni, şəkildə ABC bərabər tərəfli üçbucaqdır. Bərabər tərəfli üçbucağın AC tərəfi üzərindən bir yarım çevrə qurulub və bizdən tələb olunur ki, AD bərabər DY bərabər YS bərabərliyini, eyniliyini isbat edək. İndi, şəkildə bunu bir çox üsulla eləmək olar bu arada. Məsələn, ilk üsul. İlk üsul şəkildə A ilə Y nöqtəsini birləşdirərik. A ilə Y nöqtəsini birləşdirərik. A ilə Y nöqtəsini birləşdirdiyimizdə görürük ki, bir bucaq alınır. Necə bir bucaq? Diametrə söykənmiş bir bucaq. Biz də çevrənin bucaq münasibətlərindən bilirik ki, diametrə söykənmiş bucaq 90 dərəcə olmalıdır. Burada qeyd edirik 90 dərəcəni. İndi bərabər tərəfli üçbucaqda bu təpədən 90 dərəcə çəkildisə, yəni hündürlük çəkildisə, o hündürlük həm də tən bölən olurmu, həm də median olurmu? Tən bölən olma qaydasından
Bu 60 dərəcəli daxili bucağın, niyə 60 dərəcə? Çünki bu bərabər tərəfli bucaqdır. 60 dərəcəli bucağın yarı bölündüyünü bildik tən bölən qaydasından. Yəni bura 30 dərəcə, bura da 30 dərəcə. O zaman bu çevrədə əgər bu daxildəki bucaq 30 dərəcədirsə, ona uyğun qövs, yəni YS qövsü olacaq 60 dərəcə. Sonra eyni qaydanı sol təpədən sağa çəkmişdik. İndi eyni qaydanı sağ təpədən sola doğru bir dənə xətt çəksək, həmin xəttin də, yəni CD xəttinin də 90 dərəcə olduğunu bilsək, orada da 60 dərəcə yarı bölünüb 30 dərəcə alınsa, o zaman AD də 60 dərəcə olur. Və yarım çevrə 180 dərəcə olduğundan 60 burada, 60 burada, 180-dən də 2-dən 60-a çıx, qalır burada 60. Yəni 3 dənə qövsün AD, DY və YS qövsün hər biri 60 dərəcə olur və bir-birinə bərabər olmuş olur. Bu bir üsul. Keçək digər üsula. İkinci üsulda bu bərabər tərəfli üç bucağın bir bucağın 60 dərəcə olmağından yola çıxarıq. Demək AD, yəni A bucağı, DAS bucağı 60 dərəcədirsə, ona uyğun qövs, yəni DS qövsü olacaq 120 dərəcə. DS qövsü 120 dərəcə olarsa, AD qövsü də 180 dərəcədən yarımçevrə 180 dərəcəyə 180 dərəcədən 120 dərəcəni çıxacaq. AD qövsü olacaq 60 dərəcə. Sonra eyni məsələni sağ aşağı təpədən də başlasaq, desək ki, C bucağı 60 dərəcədirsə, o zaman AY qövsü 120 dərəcə olacaq. AE qövsü 120 dərəcədirsə, CE qövsü 60 dərəcə olacaq. Və ən sonda da DY qövsünü tapmaq üçün də nə edəcəyik? Bu 2 dənə 60 dərəcəni 180-dən çıxacaq. DY qövsündə də 60 dərəcə qalacaq. Yenə də AD bərabər DY bərabər YS qövsləri bir-birinə bərabər olacaq. Məsələ isbat olunmuş olacaq. Üçüncü belə bir üsuldan da istifadə etmək olar. Bu yarım çevrəni bütün çevrəyə tamamlayırıq. Yarım çevrəni bütöv çevrəyə tamamlayaq. Sonra bu üç bucağın təpə bucağının 60 dərəcə olduğunu qeyd edək. Bərabər tərəfli üç bucaqlı təpə bucağı 60 dərəcədir. Bu yanda da bir yarım çevrə AS qövsünü əmələ gətirib. Bu AS qövsü 180 dərəcədir. Bu DY qövsü də x dərəcə olsun. Yenə çevrədə bucaq münasibətlərindən bilirik ki, 180 dərəcədən x dərəcəni çıxıb yarı bölsək, bərabər 60 dərəcə alınmalıdır. Bu tənliyi həll etsək, x bərabər 60 dərəcə olur. Digər YS və AD qövsləri isə, demək A bucağı 60 dərəcədirsə, DS 120 olmalıdır. Buradakı 60-a çıxsaq, buraya 60 qalır. Və aydın məsələdir ki, yarım çevrə 180 dərəcə olduğundan 60 burada, 60 burada, digər qövs də 60 dərəcə olmuş olur və yenə də AD, DY və YS qövsləri bir-birinə bərabər olmuş olur. Məsələ isbat olunmuş olur. Və ən sonda OTK-nın imtahana düşmüş isbat sualına baxaq. Deyir ki, düzbucaqlı üçbucağın xarici oblastında diametrləri bu üçbucağın tərəfləri olan yarım dairələr qurulmuşdur. İsbat edin ki, kiçik yarım dairələrin sahələri cəmi böyük yarım dairənin sahəsinə bərabərdir. Yəni ki, məsələdə isbat etməyimiz tələb olunur ki, S1 ilə S2-nin cəmi S3-ə bərabərdir. S1 ilə S2-nin cəminin S3-ə bərabər olduğunu isbat etməyimiz tələb olunur. İndi burada bu çevrələrin, yarım dairələrin daha doğrusu, yarım dairələrin radiuslarını qeyd edək. Kiçik yarım dairənin radiusu R1 olsun. Böyük yarım dairənin radiusu, orta yarım dairənin radiusu R2 olsun. Ən böyük yarım dairənin radiusu da böyük R olsun. İndi biz Pifaqor teoreminə görə bilirik ki, katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. Yəni 2R1-in mötərizə kvadratı toplam 2R2-nin mötərizə kvadratı bərabərdir böyük 2R-in mötərizə kvadratına. Buradan 4R1-in kvadratı toplansın 4R2-nin kvadratı bərabər olmalı 4R kvadratına. Hər tərəfi 4-ə bölsək, R1-in kvadratı toplansın R2-nin kvadratı bərabərdir böyük R kvadratına. Sonra bu bərabərliyin hər tərəfini pi böl 2-yə vursaq. Niyə böl 2? Çünki normalda kənarda qeyd edək, yarım dairənin sahəsi pi R kvadrat idi.
Amma yarım dairənin sahəsi pi r kvadrat bölü 2 olmalıdır. Və ən sonda pi r1-in kvadratı bölü 2 topla pi r2-nin kvadratı bölü 2 bərabər olur pi r kvadratı bölü 2-yə. Və ən sonda pi r1 kvadrat bölü 2 nəyə bərabərdir? S1-ə. Topla. Pi r2 kvadrat bölü 2 nəyə bərabərdir? S2-yə. Pi r kvadrat bölünsün 2 nəyə bərabərdir? S3-ə. S1 ilə S2-nin cəmi S3-ə bərabər oldusa, məsələ də isbat olunmuş oldu. Bununla da birinci hissə test toplusundan isbat suallarına baxdıq. OTK-nın imtahana düşmüş isbat suallarına baxdıq. Gələn dəfə yenə birinci hissənin isbat suallarına baxmağa davam edəcəyik. Onları bitirəcəyik. Ümid edirəm ki, faydalı olmuşdur. Sağ olun, izləmədə qalın.